Son 20 ilin xronologiyasına nəzər salanda Prezident Recep Tayyip Erdoğan'ın liderliyi ilə Türkiye iqtisadiyyatının durmadan inkişaf etdiyini görürük. Qardaş ölkənin bu istiqamətdə əldə etdiyi uğurlar, təbii ki, siyasi rəhbərliyin düzgün idarəçiliyinin nəticəsidir. Lakin Ankara bununla kifayətlənmir, iqtisadi potensialını artırmaqda davam edir. Türkiye liderinin də dediyi kimi, yıllık ortalama %5'in üzerinde gerçekleşen büyüme oranımızla, hedeflerine doğru hızla ilerleyen dünyanın en büyük 10 ekonomisi olma yolunda son dönemece giren bir Türkiye'de yaşıyoruz. Baş veren kataklizmalara bakmayarak düzgün mövqelendirme iqtisadiyyatın, üstəgəl yaranmış problemleri imkanlara çevirebilme, enerji problemleri olan enerji çatışmayan ülkede enerji kabına çevirmek cəhdləri, ciddi turizm potensialından istifadə onu gətirib çıxarır ki, Türkiye ciddi surətdə həm ixracat istiqamətində potensialını gücləndirir, həm turizm ixracı, həm tekstil ixracı istiqamətində potensialını gücləndirir. Türkiye yaxın gələcəkdə həm özünün mövcud ənənəvi potensialından istifadə edərək iqtisadi artımını gücləndirəcək. Eyni zamanda da yeni texnoloji sahələrdəki əldə etdiyi uğurları möhkəmləndirərək dünya əmək bölgüsündə, dünya ticarətində öz mövqeyini daha da artıracaq. Türkiye iqtisadiyyatı karşısında koyulmuş en önemli hedeflerden biri de ümumi daxil məhsulun artırılması, yeni sənaye müəssisələrinin qurulması ve ülkenin en güclü iqtisadi imkanlara malik dövlətler arasında yer tutabilmesidir. Təkcə onu qeyd etmək yerine düşer ki, son iller müşahidə olunan məzənnə enişlərinə ve inflyasiyaya rəğmen Türkiye iqtisadiyyatı son 20 ildə inkişaf dövrü yaşayıb, ümumi daxil məhsulun həcmi 3 dəfə böyüyüb. Türkiye'nin ümumi daxili məhsulu artık 900 milyard doları keçib. Ve yakın perspektivde ise bunu həmin Beynəlxalq Valyuta Fondu, həmin Dünya Bankının prognozlarına göre Türkiye yakın illerde 1 trilyon 26 milyard dolar büdcəsi olacak. Ve bu ise o demektir ki, artık Türkiye dünyanın trilyon büdcəsi olan dövlətleri sırasına daxil olacak ki, bu dövlətlerin de sayı o kadar da değil. Yani dünyanın en 10. 10 iqtisadi baxımından böyük həcmli və iqtisadi baxımından böyük dövlətlər sırasına daxil olacaq. Türkiye iqtisadiyyatında müşahidə olunan dinamik inkişafın sabit şəkildə davam edəcəyi gözlənilir. Bu uğurların altında isə Prezident Recep Tayyip Erdoğan'ın imzasının olması danılmaz faktdır. Bütün dünyada cərəyan edən böhrana baxmayaraq, ölkə iqtisadiyyatının dirçəldilməsi də bu gücün aparılan uğurlu siyasətin nəticəsidir. Enflasyonu hedeflediğimiz şekilde 2023 sonunda %20'ler seviyesine 2024'te tek haneli rakamlara düşürmek için ne gerekiyorsa yapmakta kararlıyız.